Azadlıq fədailəri. Salam, hər vaxtınız xeyirli olsun. Günaz TV öz işini davam etdirir. Günün səsini sizə təqdim edirik. Studiyada Elçin İmandırım. Əvvəlcə fevralın 27-si Hicri Şəmsi tarixi ilə İsvənd ayının 9-una olan əsas xəbər başlıqlarına nəzər salaq. Sonra isə daha ətraflı. Əli Xeyircu Ərdəbilin Əmniyyət İdarəsinə çağırılıb. Daha 18 min məktəblinin təhsilini yarımçıq buraxdığı bildirilir. Əncirt mis yatağının zəhərli tullantıları bölgəyə axıdılır. Təbrizin şairlər məqbərəsində tarixi tunel aşkarlanıb. Mərənddə 2 nəfərdə koronavirusun Britaniya variantı aşkar edilib. İndi isə daha ətraflı. Güneyli milli mədəni fəal Əli Xeyircu özünün Instagram hesabında etdiyi paylaşımda Ərdəbil Ümumi və İnqilab Məhkəməsinin 10-cu istintak şöbəsi tərəfindən bildiriş aldığını bildirib. Bildirişdə Əli Xeyircunun 5 gün içində izahat vermək üçün vəkillə bərabər Ərdəbilin Əmniyyət İdarəsinə müraciət etməsi istənilib. Nadir hallarda görünən bu hadisə Ərdəbil Təcrid Nəzər Məhkəməsinin ilkin məhkəmənin Əli Xeyircuya qarşı çıxardığı qərarına kifayət qədər hüquqi əsasları olmadığı barədə rəy verdiyi, milli mədəni fəalın istintaq nümayəndəsinin qanunsuz və telefon vasitəsilə çağırışlarına əməl etmədiyi bir vaxtda baş verib. Daha öncə Ərdəbilin 2-ci cəza məhkəməsinin 110-cu şöbəsi ittilaat məmurları tərəfindən öz evlərində tutuqlanan Əli Xeyircu və Meysəm Colani hayküy və qarışıqlıq salmaqla ictimai əsasi pozmaq ittihamı ilə hər birini 4 ay həbs və 20 qamçı cəzasına məhkum etmişdi. Hər iki türk fəalın həbsindən sonra onlara qarşı daha 2 ittiham irəli sürülmüş və baxılması üçün İnqilab Məhkəməsinə göndərilmişdi. Xatırladaq ki, hər iki fəal Güney Azərbaycan şəhərlərində İran hökumətinin Ermənistanın Qarabağda işğalçılıq siyasətinə qarşı keçirilən etiraz eylemlərində iştirak etdiklərinə görə həbs olunmuşdular. Sosial şəbəkələrdə yayımlanan video və foto şəkillərdən görünür ki, ittilaat qüvvələri Əli Xeyircunu həbs etmək üçün heç bir məhkəmə qərarı olmadan onun evinin divarından aşıb mənzilə baskın edərək milli fəalı və onun ailə üzvlərini döyür və təhqir edirlər. Qeyd edək ki, Qarabağın azad edilməsi uğrunda aparılan əməliyyatlar zamanı İran hökumətinin Ermənistana dəstək verməsi Güney Azərbaycanda etirazlarla qarşılanmışdı. Etirazlarda iştirak edən yüzlərlə güneyli tutulmuş, döyülmüş və həbs edilmişdi. Həbs olunanların bir çoxunun məhkəmə prosesi bu gün də davam etməkdədir. Qarabağda müharibə bitsə də Qarabağın azadlığına dəstək verən güneyli fəalların məhkəmə prosesi və cəzalandırmaları davam edir. Təbriz şəhərində yaşayan güney Azərbaycanlı milli mədəni fəal Zeynal Tənhayi Təbriz İnqilab Məhkəməsinin 3-cü şöbəsi tərəfindən 3 milyon tümən nağd cərimə cəzasına məhkum olunub. Hakim Fəth Nejad tərəfindən təyin olunan cəza milli mədəni fəal Zeynal Tənhayinin vəkili Əskər Məhəmmədiyə şifahi şəkildə bildirilib. Cərimə cəzası fəal haqqında sistemə qarşı təbliğat ittihamı ilə çıxarılan 3 aylıq həbs cəzasının qarşılığında təyin olunub. Bu il mehr ayında İranın əmniyyət məmurları heç bir məhkəmə hökmü təqdim etmədən Zeynal Tənhayinin mənzilinə soxulub, axtarış aparıb ona və həyat yoldaşına aid telefonları müsadirə etmişdilər. Milli mədəni fəal 500 milyon tümən girov qarşılığında məhkəmə işinin bitməsinə qədər müvəqqəti azadlığa buraxılmışdı. Qərbi Azərbaycan Təhsil İdarəsinin rəisi Məhin Mənafi yeni təhsil ilində əyalətdə 18 min məktəblinin təhsilini yarımçıq buraxdığını bildirib. Mənafi bunun koronavirus və yoxsulluq səbəbindən baş verdiyini açıqlayıb. Məhin Mənafinin dediyinə görə bu, ötən ilin eyni dövrü ilə müqayisədə məktəbi buraxanların sayının artdığını göstərir. Təhsil idarəsinin rəisi bunun əsas səbəblərinin koronavirus, yoxsulluq, valideynlərin yanlış təsəvvürləri, mədəni çatışmazlıqlar və erkən evlilik olduğunu deyib. O, dərslərin onlayn keçirildiyi dönəmdə ortalama 108 min məktəblinin internet xidmətindən məhrum olduqlarını, bunun 33.400 nəfərinin ucqar bölgələrdə yaşayanlar və köçərlər arasında olduğunu söyləyib. 2 həftə bundan öncə Urmuş şəhərinin İran parlamentindəki nümayəndəsi Salman Zakir, əyalətdə yoxsulluq və təhsil xərclərinin artdığına görə məktəbi buraxan uşaqların sayının çoxaldığını demişdi. Salman Zakir mətbuata verdiyi müsahibədə hazırda təhsil xərclərinin artması, ailələrin bunu təmin edə bilməməsi uşaqların təhsillərini yarımçıq buraxmalarının əsas səbəbidir söyləmişdi. Nümayəndə bununla yanaşı mədəniyyət, yanlış inanclar, erkən evlilik, təvərrüm və məktəb sayının azlığını bu problemin ortaya çıxmasına nədən olduğunu açıqlamışdı. Qeyd edək ki, Qərbi Azərbaycan ölkədə adam başına hesablanan təhsil ocaqlarına görə
ən sonuncu yerlərdən birini, 29-cu yeri tutur. Mövcud olan məktəblərin bir çoxu isə köhnə, istifadəyə yararsızdır. Rəsmi raportlara görə əyalət məktəblərinin ən azı 30%-u köhnə və istifadəyə yararsız kimi dəyərləndirilib. Təhsil Nazirliyinin məsulları isə məktəblərin yenidən qurulması üçün büdcələrinin olmadığını bildirirlər. Son bilgilərə görə hazırda əyalətdə 419 Kanex məktəb fəaliyyət göstərir. Məktəblilərin 30%-unun internetə çıxışı və onlayn təhsil üçün təchizatları yoxdur. Əhərin Zəndava Kənd Şurasının sədri Əncir Mis Yatağının zəhərli şimyayı tullantılarının çaylara axıdılması nəticəsində əkin sahələrinin yararsız hala düşdüyünü bildirib. Məlumata görə Zəndava Kənd Şurası Əncird Mis Yatağı rəhbərliyinin bölgə əhalisinə zülmü başlığı ilə yayımladığı bəyanatda mədənin zəhərli tullantılarının bölgə əhalisinə və əkin sahələrinə vurduğu ziyanla danışılıb. Bəyanatda yazılanlara görə torpaq sürüşməsi nəticəsində Əncird Mis Yatağının şimyayı tullantıları Zəndava çay vasitəsilə Abullu, Abrıq, Azğan və başqa kəndlərin ərazisindən keçərək Əhər çayına, bu çay vasitəsilə isə Xiyava qədər yayılır. Bölgə sakinləri bildirir ki, bu bütün bölgə əhalisinin sağlamlığına göstərdiyi mənfi təsirlə yanaşı, əkin sahələrinin də yararsız hala düşməsinə səbəb olub. Bəyanatda bu qədər zülmdən hara getməli, kimə müraciət etməli deyə çevrə fəallarından yardım istənilir. Fərmandar, ekologiya təşkilatı və məhkəmə orqanlarından məsələ ilə bağlı tədbir görmələri tələb olunur. Təbriz şəhərinin məşhur Məqbərətül Şüara məcmuasında aparılan qazıntılar zamanı tarixi tunel üzə çıxıb. Aşkarlanan tunelin yerləşdiyi tərəf onun tarixi Qacar evinə doğru uzandığını göstərir. Fotolardan tunelin şairlər qəbristanlığı tərəfdə olan girişinin uçqun nəticəsində bağlandığı bəlli olur. Bunun öz növbəsində əhəmiyyətli tapıntı olmasına baxmayaraq, ilgili qurumlar və məsullardan bununla bağlı hər hansı açıqlama verilməyib. Qeyd edək ki, Məhəmməd Hüseyn Şəhriyarın da dəfn olunduğu bu yerdə Xaqani Şirvani, Qətran Təbrizi, Humam Təbrizi, Ənvəri və Azərbaycanın onlarla başqa tarixi şəxsiyyəti dəfn olunub. Mərəndin fərmandarı Davud Gəlşasivi şəhər sakinlərindən ikisində mutasiyaya uğramış yeni növ koronavirusun Britaniya variantının aşkar edildiyini bildirib. Davud Gərşasibi yolxanların özəl şəraitdə müalicə olunduqlarını və ailə üzvlərinin qarantinəyə alındığını söyləyib. İrna Xəbər Ajansının verdiyi bilgiyə görə Gərşasibi bayram qabağı əhalinin toplu şəkildə bazarlara axışdığını, sağlamlıq protokollarına riayət etmədiklərini vurğulayaraq, yaxın bir neçə həftədə koronavirusun yeni və daha xətərli dalğasının başlanacağını deyib. Bundan öncə Əhər şəhərində bir nəfərin mutasiyaya uğramış yeni növ koronavirusun Britaniya variantına yoluxduğu səbt olunub. Bundan sonra Təbriz Tibb Elmləri Universitetinə göndərilən testlərin nəticəsində Əhər şəhərində daha 5 nəfərin koronavirusun Britaniya variantına yoluxduğu aşkar edilib. 2 gün öncə isə Ocan şəhərində bir nəfərin mutasiyaya uğramış koronavirusun Britaniya variantına yoluxduğu bildirilib. Bununla da Şərqi Azərbaycan əyalətində mutasiyaya uğramış yeni növ koronavirusun Britaniya variantına yoluxanların sayı 9 nəfərə yüksəlib. İranın 11 əyalətində koronavirusun mutasiyaya uğramış yeni növü yayılmağa başlayıb. Bu barədə İran Səhiyyə Nazirliyi bəyanat yayıb. Bəyanatda bildirilir ki, son bir neçə həftədən başlayaraq İranın Sistan-Bəluçistan, Hormozqan, Fars, Xuzistan, İlam, Mərkəzi, Tehran, Qəzvin, Əlbürz, Gilan və Qərbi Azərbaycan əyalətlərində koronavirusun mutasiya etmiş növü sürətlə yayılmağa başlayıb. Mənşəyi İngiltərə olduğu təxmin edilən yeni virusun daha çox Xuzistan əyalətində yayılmağa başladığı, hazırda həmin əyalətin ondan çox şəhərində qırmızı vəziyyətin elan edildiyi bildirilir. Yayılan məlumata əsasən COVID-19-un mutasiya etmiş növünün kəskin yayılması isə Xuzistan əyalətində xəstəliklə bağlı vəziyyətin daha ağırlaşmasına, virusa yoluxanların və xəstəlikdən ölənlərin sayının sürətlə artmasına səbəb olub. İran Səhiyyə Nazirinin müavini Əlirza Rəisi mediaya açıqlamasında Xuzistan əyalətində xəstəliyin mutasiyaya uğramış yeni növünə yoluxma hallarının artmasından danışıb. Hazırda Xuzistan əyalətində xəstəliyə yoluxma səbəbi ilə qeydiyyata alınan hər bir xəstədə demək olar ki, koronavirusun mutasiya etmiş növü aşkarlanır deyə İran Səhiyyə Nazirinin müavini Əlirza Rəisi bildirib. Bu arada İranda son 24 saatda koronavirusdan daha 81 nəfər vəfat edib. 7975 yeni növ COVID-19 virusuna yoluxma aşkarlanıb. Bu barədə məlumat yayan İran Səhiyyə Nazirliyinin sözçüsü Sima Sadatlarinin dediyinə görə, bununla da İranda bugünə qədər koronavirustan ölənlərin sayı 59.980 nəfərə, xəstəliyə yoluxanların sayı isə 1.623.159 nəfərə çatıb. Lari deyib ki, İranda bugünə qədər 1.386.534 nəfər xəstəlikdən tam sağalaraq evə buraxılıb. Sözçünün bildirdiyinə görə, xəstəliyə yoluxan və hazırda ICU şöbələrində müalicəsini davam etdirən 3.729 nəfərin vəziyyəti ağırdır. Sima Sadatlari sonda qeyd edib ki, İranda bugünə qədər koronavirus üçün 10.793.788 test edilib.
Amerika Prezidenti Joe Biden Washington'un Suriyadaki son hava zərbələrindən sonra İrana ehtiyatlı olmağı tövsiyə edib. Xəbərə görə Amerika Prezidenti Joe Biden cümə günü Suriyada İranın dəstəklədiyi silahlıların mövzelərinə edilən hücumu İrana hərəkətlərinin cavabsız qalmayacağına dair mesaj olduğunu söyləyib. Texas əyalətində mətbuat nümayəndələri ilə görüşən Biden Suriyadakı son bombardmanla Amerikanın İrana nə kimi siqnal göndərmək istədiyi ilə bağlı jurnalistlərin sualına cəzalandırılmamış şəkildə addım ata bilməyəcəksiniz deyə cavab verib. Ehtiyatlı olun. Amerikanın Xarici İşlər Naziri Anthony Blinken də bildirib ki, Amerikanın Suriyaya endirdiyi hava zərbələri İrana və başqalarına Amerika maraqlarına qarşı hərəkətlərin cəzasız qalmayacağına işarədir. Bizim hücumlara həm də davam edən açıq təhdidə cavab verməyimiz lazım idi, deyə diplomat deyib. Qeyd edək ki, Amerika Suriyada İranın silahlı qüvvələrinə məxsus olduğu bildirilən hərbi təsisatlara hava zərbələri endirib. Məlumata görə hava zərbələri Amerikanın İraqdakı təsisatına endirilmiş hücumlara cavab olub. Öz növbəsində Pentagon da məsələni təsdiqləyib. Amerikanın Müdafiə Nazirliyindən bildirilib ki, əsas hədəf İran yönlü silahlıların təsisatı olub. Qeyd edilir ki, hava zərbələri prezident Joe Bidenın əmri ilə Amerikanın İraqdakı qüvvələrinin raket hücumlarına məruz qalmalarından sonra indirilib. Bununla da Amerika gələcək hücumların qarşısını almağa çalışır. Bu arada Tehran Amerikanın Suriyaya son hava həmlələrini şiddət və beynəlxalq hüququn pozulması kimi qiymətləndirib. Bunu İranın Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Seyid Xatibzadə deyib. İran Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Amerika qüvvələrinin Suriyanın şərqindəki qanunsuz və zorakı hücumunu qəti şəkildə qınayır. Bu, beynəlxalq hüquq pozuntusudur, deyə nazirliyin açıqlamasında bildirilir. Xətibzadənin sözlərinə görə, Amerika Suriyaya İsrailin daimi zorakılığının davamı olaraq zərbə endirib. O, həmçinin qeyd edib ki, Amerika bazaları qanunsuz olaraq Suriyada yerləşdirilib və orada onlar terrorçu hazırlayırlar. Diplomat bildirib ki, Amerikanın Suriyadakı təsisata hava zərbəsi ölkənin hakimiyyəti və ərazi bütövlüyünün pozulmasıdır və qarşı durmaların artmasına, bölgədə sabitliyin pozulmasına səbəb olacaq. Amerika İranla diplomatik təmaslara açıqdır, lakin Tehrana qarşı birtərəfli təhrimləri yumuşatmaq niyyətində deyil. Bunu Ağ Evin sözcüsü Cem Psaki deyib. Onun sözlərinə görə Amerika İranla beynəlxalq ictimaiyyətin Tehranın atom proqramı ilə bağlı narahatlığını aradan qaldırmağa yönələn 5+1 qrupu çərçivəsində danışıqlar masasında əyləşə bilər. Lakin təhrimləri yumuşatmaq yönündə addım atmayacaq deyə Psaki bildirib. Amerika Milli Kəşfiyyatı rəhbərinin dəftəri Səudiyyə Ərəbistanın Türkiyədəki səfirliyində qətlə yetirilən jurnalist Cəmal Qaşıqçının ölümünə dair raport açıqlayıb. Raportda bildirilir ki, Qaşıqçının oğurlanması və öldürülməsi üzrə əməliyyat birbaşa Səudiyyə şahzadəsi Məhəmməd bin Salman Əl-Səud tərəfindən təsdiq olunub. Vəliəhd Qaşıqçını krallıq üçün xətər olaraq görürdü və onun susdurulması üçün zorakı üsulların istifadəsini dəstəkləyirdi deyə sənəddə qeyd olunur. Amerika sakini olan və The Washington Post qəzetində Vəliəhd şahzadənin siyasətini tənqid edən köşə yazıları yazan Cəmal Qaşıqçı krallığın İstanbuldakı konsulluğunda vəliəhdlə ilgili olan əməliyyatçı qrupu tərəfindən öldürülüb. Məlumatda həmçinin bildirilir ki, bizim bu dəyərləndirmə Şahzadənin krallıqda qərarların verilməsindəki roluna, Məhəmməd bin Salmanın əsas məsləhətçisinin və qoruyucularının bu cür əməliyyatda birbaşa iştirakına və Qaşıqçı da daxil olmaqla Vəliəhd Şahzadənin xaricdəki müxalifləri susdurmaq üçün şiddətli tədbirlərdən istifadəyə dəstəyinə əsaslanır. Amerika Prezidenti Joe Biden raportu ictimaiyyətə açmaqla sələfi Donald Trump'ın 2019-cu il qanununa zidd olaraq raportun yayılmasının qarşısını almasından fərqli bir yol tutub. Bu isə Amerikanın krallığa qarşı insan haqlarından tutmuş Yəməndəki müharibə qədər bir çox məsələlərdə meydan oxumaq niyyətinin olduğuna işarə edir. Bununla birlikdə Biden bölgəsəl rəqibi İranla 2015-ci ildə imzalanan atom anlaşmasını canlandırmağa və İslamçı radikalizmə qarşı mübarizə aparmağa, eləcə də Ərəb-İsrail rabitəsini gəlişdirmək də daxil olmaqla başqa problemləri həll etməyə çalışdığı bir vaxtda krallıqla ilişkiləri qorumaq üçün incə xətt üzərində addımlayır. Washington eyni zamanda məsələnin əks təsirini yumşaltmağa çalışıb. Belə ki Biden cümə axşamı şahzadənin 85 yaşlı atası Kral Salmanla telefon söhbət aparıb və həmin telefon danışığı zamanı hər iki tərəf 10 illiklərdir davam edən ittifaqı və əməkdaşlığı davam etdirmək öhdəliyini təsdiqləyib. Amerika Milli Kəşfiyyat İdarəsi tərəfindən hazırlanan və ictimaiyyətə açıqlanan bu raport Trump'ın 2018-ci ildə Konqres üzvləri ilə Cəmal Qaşıqçının qətli ilə bağlı paylaşdığı gizli raportun bir nüsxəsidir. Trump'ın o zaman millət vəkilləri və insan haqları qruplarının raportu gizli versiyasını yayımlamaq tələbini rədd etməsi, onun İranla gərginliyin artdığı bir vaxtda Riyadla əməkdaşlığı qorumaq və Amerikanın krallığa silah satışını artırmaq istəyini əks etdirirdi. Bu açıqlamadan sonra Amerikanın Xarici İşlər Naziri Anthony Blinken, Səudiyyə Ərəbistanı kral ailəsinin 76 üzvünə qarşı viza məhdudiyyətlərinin emal olunduğunu açıqlayıb. Blinkenin sözlərinə görə Amerika Xarici İşlər Nazirliyi, Qaşıqçı qadağası çərçivəsində xaricdəki müxalifləri təhdid edən 76 vətəndaşa qarşı
viza məhdudiyyəti emal edib. Amerika həmçinin müxalifləri və jurnalistləri təqib edəcək şəxsləri cəzalandırmağı düşünür. Səudiyyə Ərəbistanı rəhbərliyi isə jurnalist Cəmal Qaşıqçının qətlində krallıq rəhbərliyinin adının hallanması ilə bağlı Amerika kəşfiyyatının raportunu rədd edib. Bu barədə SBA ajansı ölkənin Xarici İşlər Nazirliyinin açıqlamasına istinadən məlumat yayıb. Səudiyyə Ərəbistanı hökuməti raportda yer alan krallıq rəhbərliyi ilə bağlı negativ, yalan və qəbul edilməz dəyərləndirməni tamamilə rədd edir və raportda yanlış məlumat və nəticələrin olduğunu bildirir, deyə Xarici İşlər Nazirliyinin açıqlamasında qeyd edilib. Bildirilib ki, ölkə rəhbərliyi cinayəti törədənlərə qarşı artıq lazımi tədbirlər görüb. İtaliya dünyada koronavirustan ən çox zərər çəkən ölkələrdən biridir. Lakin nə qədər qəribə olsa da, COVID-19'un olmadığı yeganə yerdə məhz İtaliyadır. Korrespondent nəşrinin məlumatına görə, Aralıq dənizindəki İtaliyaya məxsus bəzi adalarda ölümcül virus səbt olunmayıb. Bu adalar sahilə uzaq məsafədə yerləşən Linoza, Trimiti arxipelagına aid San Nicola və San Damino, eləcə də Felicudi və Alicud adalarıdır. Vulcano adasında isə pandemiya başlayandan bəri cəmi bir koronavirus xəstəsi aşkar olunub. Bu arada dünyada 113.991.689 nəfərdə koronavirus aşkarlanıb. Virustan 2.529.421 xəstə ölüb, 89.544.725 nəfər sağalıb. Avropada 33.887.575, Şimali Amerikada 33.424.479, Asiyada 24.868.798, Cənubi Amerikada 17.851.643, Afrikada isə 3.907.368 nəfərdə koronavirus aşkarlanıb. Virusa yoluxma sayına görə ilk beşikdə olan dövlətlər Amerika, Hindistan, Braziliya, Rusiya və Böyük Britaniyadır. Türkiyədə isə indiyədək 2.683.971 nəfər COVID-19 xəstəsi olaraq səbt olunub. Onlardan 2.556.785 nəfər sağalıb, 28.432 nəfər isə həyatını itirib. Sonda xəbər başlıqlarına bir daha nəzər salaq. Əli Xeyircu Ərdəbilin Əmniyyət İdarəsinə çağırılıb. Daha 18 min məktəblinin təhsilini yarımçıq buraxdığı bildirilir. Əncirt mis yatağının zəhərli tullantıları bölgəyə axıdılır. Təbrizin Şairlər Məqbərəsində tarixi tunel aşkarlanıb. Mərənddə 2 nəfərdə koronavirusun Britaniya variantı aşkar edilib. Bax belə, hörmət tamaşaçılar, bizə ayrılan vaxt başa çatdı. Yunas TV-dən ayrılmayın, az sonra həmkarım Gülşən sizə hava haqqında məlumat verəcək. Sonda xatırladım ki, hadisələrin gedişatını yunas.tv saytından da izləyə bilərsiniz. Sağ olun, salamat qalın. Xoş gördük hər birinizi. Mən Gülşən sizi İsfəhan ayının 10-una olan Güney və Quzey Azərbaycan ərazisinin hava məlumatı ilə tanış edəcəm. İlk olaraq başlayaq Zəngən və Həmədan bölgəsindən. Burada havanın temperaturu bir qədər azalacaq. Hərarət müsbət 5, mənfi 9 dərəcə arasında dəyişəcək. Urmu bölgəsinə baxaq. Bu ərazidə temperatur gün ərzində müsbət 6, mənfi 5 dərəcə olacaq. Təbriz bölgəsi. Tarixi paytaxtımızda havanın temperaturu müsbət 6, mənfi 1 dərəcə təşkil edəcək. Ərdəbil ərazisi. Burada temperatur artacaq, müsbət 5, mənfi 7 dərəcə. İndi isə Borçalı ərazisinə baxaq. Borçalı ərazisində temperatur müsbət 2, mənfi 9 dərəcə olacaq. Dərbənd bölgəsində isə havanın hərarəti mənfi 2, mənfi 10 dərəcə təşkil edəcək. Quzey Azərbaycan bölgələrinə nəzər yetirək. Naxçıvan ərazisi bu bölgədə müsbət 8, mənfi 2 dərəcə hərarət olacağı gözlənilir. Dağlıq Qarabağ ərazisində hərarət mənfi 3, mənfi 9 dərəcə olacaq. Mərkəzi rayonlarda müsbət 7, mənfi 3, Güney ərazisində müsbət 6, mənfi 1, Quzey ərazisində isə mənfi 3, mənfi 11 dərəcə istilik gözlənilir. Paytaxt Bakı və Abşeron yarımadasında əsasən buludlu hava şəraiti müşahidə olunacaq. Quzey küləyi əsəcək, atmosfer təzyiqi 760 mm civə sütunu təşkil edəcək. Rütubətlilik 68% olacaq. Havanın hərarəti isə müsbət 7-4 dərəcə arasında dəyişəcək. Bizi izləməyə davam edin. Sabaha qədər.